Salam dostlar, kanalıma xoş gəlmisiniz. Bugün mən sizlər üçün çox maraqlı bir vlog hazırlamışam. Sadə bir gün, amma çox rəngarəng və maraqlıdır. Ona görə də hər birinizi baxmağa dəvət edirəm. Bugün mətbəximdə əsl yay ətri var, badımcan, biber və pomidor dolması hazırlamağa başlamışam. İnanın mətbəxi o qədər gözəl qoxular bürüyüb ki, bunu sizlərlə paylaşmasam olmazdı. Əvvəlcə tərəvəzləri diqqətlə yuyuram, içini təmizləyirəm. Sonra isə içlik üçün gözəl, dadlı bir qarışım hazırlayıram. Mən bunu düyü, soğan, mal əti və ədviyyatlar əlavə edirəm. Hər şey öz yerində, çox ləzzətli alınır. Əsl sevgi ilə doldururam bu yeməyi həmin ədviyyatların içərisinə. Bu həm milli ənənəvi dadları sevənlər üçün, həm də ailə süfrəsinin vazgeçilməz bir yeməyidir. Belə düşünürəm ki, və tez-tez edirəm. Bizim evdə bu yemək çox sevilir. Burada artıq tərəvəzlərim hazırdır. İçini hər birinin təmizləmişəm. Əvvəllər mən badımcanı biraz qaynadırdım, amma daha onu etmirəm. Belə də çox dadlı alınır. Hər tərəfini ədviyyatlayıram. Ədviyyatlarım duz, qara biber və sarı kökdən ibarətdir. Birlikdə qarışdırıram və bütün tərəvəzlərin içərisinə, üst hissəsinə əlavə edirəm. Daha sonra hazırladığım mal ətindən olan qızardılmış qiyməni də həmin bu tərəvəzlərin içərisinə doldururam. Daha sonra bir qazana əlavə edirəm. Ən aşağı hissədən badımcanları yığıram. Üstündən isə digər pomidor və biberi əlavə edirəm. Çox az, təxminən bir armud stəkan miqdarında su əlavə edib bişirirəm. Bax, belə yumuşaq və dadlı, gözəl badımcan dolması alınır. Siz də hazırlayın bu üsulla. Mütləq tez, asan və dadlı alınacaq. Dadlı yeməyimizi yedik, daha sonra yollandıq bu gözəl mağazaya. Mənim ən sevdiyim yerdir bura. Burada hansı növ gül, çiçək desəniz tapmaq mümkündür. Çox gözəldir, qiymətlər də münasibdir. Bizim üçün istədiyimiz gül toxumlarından aldıq. Daha sonra kişniş, şüyük və reyhan toxumu aldıq. Bugün onları əkməyi düşünürük. Elə həmin proseslərdə sizinlə bölüşəcəm. İrəliləyən dəqiqələrdə mütləq baxın. Gəldik evə və gələn kimi işə başladıq. Kiminəli torpağa, kiminəli su qabına. Bir yerdə işləməyin dadı tam başqadır. Qızım hər toxuma sanki bir dost kimi baxırdı. Bu mənimkidir deyə deyirdim. Biz də gülümsüyürdük. Birlikdə belə torpağı hazırladıq. Bir tərəfdən su verdik. Yağışdan sonra torpaq da çox yumuşaq idi, sanki elə bizi gözləyirmiş. Bu cür sadə amma dəyərli anlar, ailə ilə birlikdə olmaq, bir toxumu ümidlə torpağa bastırmaq insanın ruhunu dinləşdirir. İndi səbirsizliklə gözləyirik ki, bir neçə həftəyə ilk yaşıl fidanlar görünsün. Mən sizi intizarda qoymayacağım. Videonu bir neçə gün əvvəl hazırlamışdım. Təxminən bir həftə sonra artıq dibçəklərdə əkdiyimiz bütün bitkilərin cücərdiyini gördüm. Burada yeni əkirik. Bir-bir dibçəklərə yerləşdiririk, əkirik hər birini və kənar hissələrdə dəkmişik. İndi növbəti kadrlarda görəcəksiniz onları sonuna doğru videonun. Mən bir həftə arayla çəkdim bu vlogu ki, onların cücərməsini də sizə göstərim. Çox maraqlı idi. Həqiqətən özüm də görəndə heyran qalmışdım. Bir neçə dəqiqə dibçəyin yanında baxırdım ki, yəni həqiqətən bu bizim əkdiyimiz çiçəklərdir, bitkilərdir, belə cücərib yaşıllaşıblar. Burada isə mən çay içirəm. Bu şirniyyatı da mənim üçün yoldaşım alıb. O bilir ki, mən şirniyyatla çay içməyi çox sevirəm. Ona görə də mən siz harasa gedəndə, bir balaca mağazinə də çıxanda, mütləq dönəndə mənim üçün nəsə alır. Bu da çox dadlı, şokoladlı kurabiyələrdir. Çox sevdim, dadlı idi. Elə dərsdən çıxmışdım, yorğun idim. Tam yerinə düşdü. İçdim, yorğunluğum çıxdı və indi də gedirəm. Bizim Temudan bağlamamız var. Onları açım, qızımla birlikdə sizə göstərək, görək onun içində nələr var. Bu dəfəki sifarişlərimizdə həm də mən bibim qızına da bəzi sifarişlər vermişəm. Məndən xahiş etmişdi ki, onun da istəkləri var və onları sifariş edək və mən də məmnuniyyətlə qəbul etdim. Bu onun maşını üçündür. Belə maşına çixol kimi bir şey alıb üzünə çəkmək üçün, günəşdən qoruyur. Çox maraqlıydı, ancaq açmadıq. Bildim ki, çox böyük bir ərazi tutacaq, ona görə açmadıq. Bu isə onun maşını üçündür. Belə bir aksesuardır. Səhv etmirəmsə helikopterdir. Həm də ətirlidir. Ətir yayır. Çox gözəldir. Günəş enerjisi ilə işləyir. Bunu isə mən özüm üçün almışam. Ağ köynəyim var. Onun üstündən taxmaq üçün. Çox gözəldir. Taxdım, yoxladım. Çox bəyəndim. Rəngi də möhtəşəmdir. Əsl istədiyim kimi şəkildə necə idisə elə də gəldi.
Baxaq görək daha nə var. Qızım çıxarır. Hə, bu da su qabıdır. Bunu da özüm üçün almışam. Bunu da çox bəyəndim. Təxminən 1 litrə yaxın su tutur və qapaq hissəsi çox möhkəm bağlanıb, arxıtma ehtimalı yoxdur və buna görə də çox bəyəndim. Bunu da yuduq, işlətdik, razı qaldım. Bu isə cızıqlar üçün kremdir. Elə bu da bibim qızının sifarişidir, maşını üçün alıb. Gördüyünüz bu qara əşya, bu isə maşın üçün ayaq astıqlarıdır. Bu da onun sifarişləridir. Buradan açırıq, baxırıq materialına. Qiymətinə görə materialı yaxşı idi, bəyəndik. Bükürük və yerinə qoyuruq. Baxaq görək daha nələr var. Bu isə eynəkdir. Bunu anam üçün sifariş etmişəm. O bu yaxınlarda bizə gəlməlidir. Ümidvaram ki, bəyənəcək. Mən çox bəyəndim, çox dəblidir. Yəqin ki, ona da çox yaraşacaq. Videonun əvvəlində də sizə demişdim ki, bu vlogu bir neçə günə hazırlamışam, hətta bir həftəyə hazırlamışam və sizə söz verdiyim kimi gedək əkdiyimiz dibçəklərə baxaq, görək orada vəziyyət necədir. Baxın, necə gözəl cücəriblər. Burada keşniş süd və reyhanlardır, müxtəlif rənglərdə. Burada isə lobya, qarğıdalı və günəbaxan əkmişik. Hər biri tutub, çox gözəldirlər. Hətta kaktuslarım da çiçək açmaq istəyir. Burada isə mənim gözəl qızım hər gün onları suluyur və daha tez boyatmaları üçün münbit şərait yaradır. Burada isə mən artıq sizinlə sağollaşmaq istəyirəm. Növbəti bir maraqlı vlogun sonuna gəldik. Mən artıq gecədir, çay içirəm və sizlər üçün bu videonu editləyirəm ki, paylaşım, siz də sevə-sevə izləyəsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Yaxşı ki varsınız. Ən sonda isə hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olun mənə dəstək olmaq üçün və yeni videoların davamının gəlməsi üçün. Hələlik növbəti videolarda görüşənə qədər.